Salam, hər vaxtınız xeyir, gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Hə, izləyicilər, yaxın oturun, bu günləri mən elə bir məqamlara toxunacağım ki, deyəcəksiniz, doğrudan da belədir. Bu ikinci erməni faşizm qələbəsinin üstündən sonra Azərbaycanın Şamlı ordusunun, biz 3000-ə yaxın, hamı bilir, şəhidlər verdiyi 10000-ə yaxın qazilərimiz var və bugünkü günə kimi də nə qədər bizim hələ təxris olunmayan əskərlərimiz var ki, orada yanıb vətənimizin müdafiəsindədirlər. Hə, bu dırnaqarası qardaşımız sülhə verənlər. Mən belə deyirəm də, sülhə verənlər. Gəldilər ki, bu ruslar bizə kömək olurlar. Görən əzləyicilər, Xalçandan bu sarıqlaq Azərbaycan xalqına qardaş dost olub. Yəni, biz ömrü boyu görməmişik ki, həmin bu köhnə 15 postsovet dövrünün respublikasında Azərbaycanlıya olan Rus tərəfdən zülümlər, işgəncələr heç bir, nə Özbəkistanda, nə Ukraynada, nə Moldavada, nə, yenə deyirəm, bu bəzi, hansı ki, Rus olmayan dövlətlərdə olmayıb. Rus Azərbaycanlı görəndə elə bir başına daş düşür. Temboli bu sülhə verənlər. Oraya gəliblər, güya ki, bizim qardaşlar da bizə kömək edirlər. Talonla bizi Qarabağımıza buraxırlar. Talonla. Niyə görə talonla? Bu, mən yaşda olanlar yəqin ki, Esseri vaxtında əti yağı talonla alırdıq, mən ona görə deyirəm. Öz Qarabağımıza da İlham Əliyev talonla gəyirik. Hə, birdə qoyub birinə keçməyim. Mən indi əzləyəcəm. Məndə qısa metrajdı. Çox maraqlı bir videolar var. İstəyərdim onları bir sizə göstərim, sizlə bölüşüm. Və bu yaxın bir 14-15 dəqiqədə sizin fikrinizi bilim. Buyurun, baxın. Hamısı var polis maşınlardır, görürsünüz, nə qədər. Deyəcəksiniz ki, bu nədir belə? Ay Maksud Mahmudov. Bu nədir belə göstərirsən bu polis maşınlarını? Görün, nə qədədir. Deməli, əzləyəcək, bu... İki gün bundan öncə Sankt-Peterburq, köhnə Leningrad şəhərində çəkilən bir videodur. Yol boyu bəlkə bir orada bir yüzə yaxın polis maşını var. Deyəcəyiz ki, nə olsun, ondan bizə nə dəxli. Bunu da qoyduq qırağa. İndi xahiş edəm, bir buna da baxaq. Avtobusun içi hamısı Azərbaycanlılar. Hamısı. Baxın, izləyəcək. Deməli, bu nədir belə, izləyəcək? İki gün bundan öncə Leningrad şəhərində həm yerimizin toyu olur, toya bir 500-ə yaxın Rusun amonu, polisi girib, bütün Azərbaycanları yığışdırıb toydan aparır. Səhv eləmirəmsə, adı burada var, Zalatoy Kalço restoranın adı. Nə ki Azərbaycanlı var, hamısını yığıb gəlib toydan aparırlar. Deyim ki, kriminal bir yığıncaq olsun, yox. Deyim ki, bir razborqo olsun, yox. Sxadnyak olsun, yox, heç biri yoxdur da. Həmin bu bizə kömək olan sülhə verənlər, mən sülhə məramlar da adımlı bilirəm, amma bu sülhə verənlər qardaşları, niyə görə Azərbaycanlılar şənli eləyən restorana girib, bir dənə içərdə oğlan uşağı olmura, bütün hamısını
12-13 yaşından yaşlı kişilərə kimi toydan yığışdırıb aparırlar. Şəmkirlərin toyu olub özdə Leningradda, Şəmkirlərin. Ancaq xanımlar qalıb. Bu da həmin toydan qısa çəkib göndəriblər mənə, qısa-qısadır. Əzləzər, görün cəmaatı necə yığışdırır amın. Bir-bir hamını toydan yığışdırırlar. Pəncərin var, restoranı sizə göstərdən, bütün hamını orada bir-bir hamını çağırırlar. Bu şərəfsizlər, bu sarıqlar, oğraşlar, bilmirlər ki, bizim mentalitet var. Həmin o toyda Azərbaycan xanımları var. Azərbaycan anaları, bacıları var. Bunların anası, bacısı görürük də, əllərində bir dənə pivə butulkası kolun kosun dibindədirlər. Əlbəttə bunlar bizim mentalitetə, bizim dəyərlərə qiymət verə bilməzlər. Bunların anası da, atası da yarım litrlik pivə butulkasıdır. Bunlar anadan olanda, belə çistisul çayını, Həmin o pivə butulkası vurub dünyaya gəliblər. Atası, anası mı, haradası kolun kosun dibində. Əlbəttə ki, bunlar bu günləri Azərbaycan xalqına zülüm verərlər. Və indi buradan üzümü tuturam Azərbaycanın Ağatlı oğlanına. Mən bu Ağat deyəndə bəzilər komentdə yazırlar ki, bunu niyə belə deyirsən? Belədir də bugünkü gün Ağatın belindədir də, minib çapıramızı da, bəlkə belə deyir. Həmin belə, dünənlərin mənim 5-ci mənim Hüseyin TV-də çıxışımdan sonra biri mənə zəng eləyib. Niyə ağat oğlan deyirsən? Yaxşı nədir? Qara sıçan belində oğlandır. Həmin o, mən dediyim narahat olanlar. Ağatın belində də minib çapır səni də məni də. Nə durub, Qazaxıstandan özü zəng eləmişsən mənə. Niyə ağat oğlan deyirsən? Ağat oğlandır, minib ağatını... Sağa da çapır bizi, soğa da çapır bizi. Belə qeyrətçil oğulsuzsa, bir viz Qazaxıstandan deyirsə, Ağat doğulan demək, bir viz mən nə bilim, Yekaterinburgdan deyirsiniz, bir viz mənləm Tataristandan deyirsiniz. Gəlin bura deyirəm, ha, qara sıçanma oğlan, bəsli xalqıma zülüm verdin, zülüm verdin. Gəlin də, bir yer viz çatır, gəlin, deyin də, oturub orada qışqırırsınız ki, belə lazımdır. Gəlin qatışın da, bu yazıq Qabil Məmmədov, Süleyman Süleymanlı, Orxan Ağayev, Manaf Cəlilzadə istəyir adını çəkmədiyim qardaşlar beziblərdi meydan ki, çıxın mitingə, heç nəməyin, inqilab eləməyin, dağıdmayın, çıxın haqqınızı tələb eləyin. Niyə susursunuz? Siz də gəlin də, nə oturmuşsunuz orada? İşgüz adamları heç qoyduq qırağa. İşgüz adamları işləyirlər 20 ilə, 25 ilə Rəsiyada, başqa dövlətlərdə kök salıb işləyənlər var. Axı nə qədər biz küçədə qalmışsınız? Belə pis gündəsiz, fəhləçilik edirsiniz. Xətrinizə dəyməsin, mən bu işgüz adamlarına qətiyyən bunu demirəm. Halbuki mən görürəm, mən Ukraynanın da üstündə görürəm, deyirəm, amma burada neyinirsən? Çıx ged vətəndə də bilərsən ki, Azərbaycana əl açırsan, Azərbaycan ne deyirsən, bir loxma çörəyi ver. Axı bu sarıqlaq sənə çörəyi verməyəcək. Düz danışmıram. Özünüz nə qədər görmüş, bazara girirsən ki, Cin hürkürubların vidindən, vücudundan. Ha, belə də olmaz da. Gedin, Rusya Azərbaycanda bu boyda boş torpaqlarımız var. Gedin rayonlarınızda əsim, əkin, becərin. Nə görmüşsünüz bu rüsətdə? Mən deyirəm, işi gücü olanlara aidiyyatı qətiyyən yoxdur. Bu bəziləri var ya, evdən nənənin inəyini satıb, bir atanın pensiyası alıb, qaçıb Rusiyada. Baxırsan ki, deyirsən, amma bura niyə gəlmirsən? Valla köməyində dolana bilmirəm. Nə dolana bilmirəm, ged Azərbaycanda torpağımız var. 12-29-u hər şey bitir Azərbaycan. Ged orada elə, gərək Rus gəlibsə, bazara da girəndə o deyil, uzanıb şübaqada açırıq. Hamımız mən də içində olmaqla. Ona görə deyirəm, İlham Əliyev, Rusdan tarixi bu bizə qardaş olması. Sülh verənləri də gəlib yığımızam oraya. Allah bilir, bildim saçan Qarabağ görəcək. Cəhənnəm olsun, erməndə idi, erməndə idi. Bilirdi ki, düşməndədir, gec-tez alacaq, bizimdir. İndi bu 3 minə yaxın şəhid verib, 10 minə yaxın qazı ola-ola
Otur fikirləşir, görən biz Qarabağa haçan geyəcək, ay Allah. Görən gəlib biz Qarabağda neyəcək? Hansı ümidlər? Yenə də bizim ümidimizin qabağı çəpərləndi. Həmin o sülh verənlərdir də Sankt-Peterburqda. Bir daha qoyacam, baxın. Tez-tez qoyacam. Sankt-Peterburqda bir daha qoyacam. Kolonaya bax ki, nə? Sənin o sülh məramlarındır. Milisiya sastavının ucuna bax. Zalator Riskarona, yəni restoranın qabağında. Milisiya sastavına bax. Həmin restoranın qabağında. Həmin bu sülh sevənlərin qardaşları da gəlib bizim həmyerlilərimizi orada basır maşına ailəsinin yanında. Sözlə deyə bilmirsən, hamısı nənələrindən, dədələrini tanımayanlardır, qoyacaq avtomatın dalı ilə ailənin yanında uzadacaq yerə. Həmin bu İlham Əliyev sülh sevənlərindir də, yığıb cəmaatı avtobuslara toydan gəlib aparırlar. Hə, bəlkə düz danışmır Maksud Mahmudov. Bəlkə yalan danışıram, təxribat eləyirəm. Həmin, tez-tez qoyacam çox, həmin sülh sevənlərindir də İlham Əliyev. Kişiləri restorandan amon deyib yanıb orada içində ailəsində yaxınlaşa bilmir, pəncərənin dağında qalıblar. Hə, bax budur da. Haçanlar Rus bizə qardaş olub. Rusun qardaşı ermənilərdir. Rusun sirdaşı ermənilərdir. Ermənilərə dəstək verən hamısı sarqulaq oğraş ruslardır. Bilirsən niyə bizə abişindirdilər? İlham Əliyev. Çünki dədəbabadan görmüşdü Rusun 120 manatında atalarımız qaçırdı ora Moskvaya. Ama bəlkə də bizim dədələrimizin uşaqları deyə olar hamısı orada. İndi bizə zülüm verirlər ki, bizə naşaq keç. Belə də yox da. Polad Bülbüloğlu. Yenə deyirsən. Amma Bülbülün də qreqləri çox olub. Erməni ilə eşitib, o da cükküldəşir. Gürcə ermənisi ilə. Ə, şərəfsiz. Nə vaxta kimi ağızma sualacaqsan? Nə vaxta kimi Rus Azərbaycana Rusiyada zülüm verdirəcək? Nə vaxta kimi bunlar Azərbaycanını saymayacaqlar? Nə vaxta kimi Polad Bülbüloğlu? Ancaq sən girib erməni ilə ləzginko oynaya bilərsən pandemiya dövründə və Qarabağ qızğın savaşlarında. Yaxşı ki, buradan elə ilk mən, ilkini mən demişəm onun ki, gəl dədəni ermənidən aldı da, gəl dədə ön evinə gelginəm, Şuşada. İlham Əliyev də ağatda oğlan da qayıt dedi ki, inşallah Polad gələr tezliyindən dədəsinin evini tikər. Bir şey ki, sən gələk alınan günü gəlməliydin Polad Bülbüloğlu. Amma üstündən alandan iki ay sonra yox, gəlib dədəvin evinə baxmayın. Sən öz doğulduğun dədəvin yurduna gəlmirsən, sən Azərbaycanlının qayğısına qalarsan. Eşitdiyimə görə səfiriyə bir dənə spravkaya görə günlərlə növbəyə yananlar var. Günlərlə, neynəmsən sən, öz altıva yığırsan da sən. Bir şeydir ki, artistdən nə səfir? Artistsən də, sən gəlib təlxəyli eləməlisən, elə İminnoy sən təlxəyli eləməlisən. Bax, budur ağatda olan sənin sülh verənlərin, sülhə verənlərin necə mənim xalqım əziyyət verir. İndi həmin o, mənə ağatda olan deyirəm, mən dırnaq arası ağatda olan, mənə pretensiyayla komet yazan şirileyir oğlanlar, belə şirsə, əgər belə sözü deyirsiniz, vurub yıxansısa, 7-si may nə deyə? Əgər prizavat eləmirsənsə, mən deyirəm, elə ağaqda oğlandı bu inşi ki, hamımızı minib çapır. Analarımız, bacılarımız gözyaşlı qalıb, tərtər hadisələri, gəncə hadisələri, elə hər bir cəhətdən heç kəsi vecinə almır. Durub mənə pirtəniz eləməyin. Kimində narahatçılığı varsa, nömrəm var, qoy çıxıb mənlə danışsın. Mən deyə bilərəm ki, elə bəli, bu rejimin Nitoka İlham Əliyevi, bütün nazirləri, bütün güc strukturları, elə hamısı ağatda oğlandı. Amma iş oradadır ki, hələm heç kim görməyib ağatı da, üstündə bir
kimsə getdi finişə çatdı. Yəni o nöqtəyə çatdı. İnşallah elə bizim Azərbaycan xalqı elə əsla